Kimisi maskanı qoluna, kimisi isə çənəsinin altına taxıb. Paytaxt Bakıda apardığımız müşahidələr onu göstərir ki, əksər insanlar karantin dövründə maska taxmaqla bağlı tövsiyələrə əməl etmirlər. Xəstəxanaların reanimasiya otaqlarında koronavirus infeksiyası hər gün onlarla can alır. Bu sayın daha da artmaması üçün vətəndaşlardan müəyyən qaydalara əməl eləmək tələb olunur. Lakin onların bir qismi bu qaydalara əməl eləmək istəmir. Bu gənc ailə SMS icazədən istifadə edərək gəzintiyə çıxıb. Lakin heç birində maska yoxdur. Hətta balaca uşaq belə koronavirus təhlükəsindən qorunmayıb. Ölkədə virus var, qorxmusunuz? Əlbəttə qorxuram. Sizdə, nə xanımdır? Biz burada yaşayırıq, yəni yalan demirəm, istəyirsiniz qeydə görə bilərsiniz. Bu rus dilli xanım bizi uzaqdan görən kimi maska taxmaq tövsiyəsinə görə verəcəyimiz sualdan yayınmaq üçün bizimlə özü arasındakı məsafəni fikirləşir. Və beləcə ondan soruşacağımız, niyə maska taxmamısınız sualından canını qurtarır. Amma siz heç... Bu şəxs isə nə qədər qəribə olsa da maskanı qoluna taxıb. Sadəcə olaraq mənim biraz belə maskaya allergiyam vardı ya, mən ona görə taxa bilmirəm. Amma lazım olan yerlərdə, məsələn marketlərə, məsələn harasa elə gedəndə taxıram. Mən çox burada taxmışdım. Sadəcə ola biraz o yürüş edirsən, o biraz hava çatışmamazlığı olur deyənə mən o yüzdən bunu çıxartdım ki, biraz nəfəs alım, amma yenidən taxacağam. Amma bəziləri karantin qaydalarına əməl edərək digərlərinə nümunə olurlar. Qarabağ müharibəsi əlili bu xanım kimi. Biz Qarabağda silahla döyüşmüşük, amma bu silahsızdır. Bir ana kimi, bir Azərbaycanlı qadını kimi müraciət edirəm analarımız, bacılarımız, körpələrimiz, atalarımız, qardaşlarımız maskanı taxın. Xahiş edirəm. Bu cütlük də qaydalara əməl edərək insanları məsuliyyətli olmağa çağırır. Maskanı taxsınlar da, qorunma vasitəsidir. Taxsınlar, xahiş edirik ki, taxsınlar. Yəni bizim həkimlərimiz də öz uşaqları üçün darıxıblar, ailələri üçün darıxıblar. Onlar da qutarsınlar bu bəladan, insanlarımız da hamısı. Bu arzuya biz də qoşuluruq. Gəlin özümüzü, sevdiklərimizi qoruyaq ki, bu bəladan tezliklə xilas olaq. Boyun şəhərimizin küçələrini gözəlliklər bəzəsi. Nizami küçəsinin o məşhur göyərçinlərini bəsləyən bax bu polisin etdiyi kimi.